həmsə də yeni ili qarşılamaq üçün əsl zamandır. Nağıl kimi yeni il şovuna tədarükümüz hazır. Əsl yeni il şovunda Nisə Qasımova, Rüfət Axundov, Vaqif Şıxəli, Sevinc Musayeva, Arzu Rızayev, Sevda Əliqızı, Qaynana qrupu, Damla, Mətanət İskəndərli və şovunun aparıcısı Sərxan Kərəmoğlu ilə unudulmaz bir gecə. Auksion, Şaxta Baba və Qarqızdan uşaqlar üçün bol-bol hədiyələr. Maşa ilə Medved də gələcək. Səhərə kimi DJ sizə eləndirəcək. Şovların əsası, yeni il gecəsi, xəmsədə. Yerlər məhduddur. Tələsin.